Azərbaycan şifa xalq yaradıcısı, xalqımızın dildən dilə ötürdüyü atalar sözü və məsəllərimiz, tapmacalarımız, dastanlarımız xalqın dilindən yayılaraq el-el oba-oba gəzmiş və nəhayət illər keçdikdən sonra isə Azərbaycan ədəbiyyatında ilk yazılı abdəmiz Kitab Dədə Qorqud dastanı öz yerinə tutmuşdur. Kitab Dədə Qorqud dastanının iki əl yazmasının surəti bizim muzeydə sərgilənir. Birinci əl yazma Dresden Kral Kitabxanasında Almanya'da saxlanır. Alman şərqşünası Von Diss tərəfindən aşkar edilmişdir. İkinci əl yazma isə İtaliyada Vatikanda saxlanılır 6 boy bir müqəddimədən ibarətdir. İtalyan alimi Rossi tərəfindən aşkar edilmişdir. Və ekspozisiyamızda Kitab Dədə Qorqud dastanının Xəttat Qulam Darabadi tərəfindən yazıya alınmış xətt nümunəsini sərgilənir. Kitab Dədə Qorqud dastanı Azərbaycanlı Oğuz elinin Azərbaycana gəlişindən, onların ailə məişət problemlərindən, sevgisindən, məhəbbətindən, igidliyindən bəhs edən qəhrəmanlıq dastanıdır və Kitab Dədə Qorqud dastanının mövzusu daim mədəniyyət və incəsənət xadimlərini maraqlandırmış, eləcə də rəssamlarımızın diqqətini cəlb etmiş Mikail Abdullayev tərəfindən silsilə olaraq illüstrasiyalar işlənmişdir. Basatın Təpəgözü öldürməsi boyu, Salur Qazanın evinin yarmalanması və digər boylar əsasında çəkilmiş illüstrasiyalar ekspozisiyamızın yaraşığıdır. Və Basatın Təpəgözü öldürməsi boyunu şərqşünas alim, Alman şərqşünası Von Diss Alman dilinə tərcümə etmişdir. Onun Homer'in Odisseyası ilə müqayisə etmişdir. Qopuzun maketi təsvir olunub ekspozisiyamızda Qopuzun maketi İbadət Mövləvi tərəfindən işlənmişdir. Kitab Dədə Qorqud dastanı bildiyimiz kimi el ağsaqqalı Dədə Qorqudun dilində söylənilir. Muzeyin əməkdaşı rəssam Stanislav Şatikov tərəfindən müdrik el ağsaqqalı Kitab Dədə Qorqud dastanında Dədə Qorqud surəti yaradılmışdır. Və vitrinlərimizdə Dədə Qorqud dastanı ilə bağlı tədqiqat işləri ilə tanış oluruq. Müxtəlif ölkələrdə, müxtəlif dillərdə nəşr olunmuş kitablar sərgilənir. Kitab Dədə Qorqud dastanında adı çəkilmiş ellərin xəritəsi isə yenə də Stanislav Şatikov tərəfindən gördüyünüz təsvirdə sərgilənmişdir.